მკურნალობაც ურბელებით მედიცინის დოქტორი უმაღლესი კატეგორიის ექიმი მკურნალობს გულის უკმარისობას, ართრიტს, ართროზს, ხერხემლის თიაქარს, ნაწოლებს, შეუხორცებელ ჭრილობებს. ტელეფონი 571-07-91-41. İnterneti, televizya da mobiluri telefoniya maktisgan. Miiğet strafi interneti, IP televizya gadaxvebis funktsiita da reytinguli arxebit. YouTube-is aplikatsiya televizorshi, Wi-Fi moçqobiloba upasot da ulimito mobiluri saubari ojaxis 4 tsevs shoris. Instalatsiya upasoa. Dareget 11.00.11-ze an ezviet maktis ofis. Harusanas tsili am dazianebashi aris maksimum 10%. Danarcheni mizezi gaqhlavt. Arastori agroteknologiyuri protsesi, aradrovlat shetsavla tviton fermerebis mtobelebis mier. Pirveli tsamloba zustat ekhla aris. Faktiurat uke daqebulia kvitis formireba da ai am periodshi chven rekomendebuli gvas pirveli shesqureba თხილის გულის სიდამპლის გამოწვევი ბაქტერიული და სოკოვანი დაავადების საწინააღმდეგოდ სპილენძის შემცველი პრეპარატი. Bayır Ticaretçiləri və Avropalı Gürcüstan Partiyasının Marneoldəki lideri Əhməd İmamquliyev Marneol Meriyasının həyətində toplaşdılar. Onlar Marneol Sadaqlı yolunda quraşdırılan köşklərin sökülməsinə etiraz edirdilər. Görüş Marneol Meriyasının otağında davam etdi. Görüşdə Mer Temur Abazov, müavini Laşa Lobcanidzə və Meriyana nəzarətçi xidmətinin əməkdaşları iştirak edirdilər. Görüşdə ticarətçilər köşklərin sökülmə vaxtının uzadılmasını tələb edirdilər. Sonda isə qərara alındı ki, bu məsələyə yenidən baxılacaq və qərar yaxın günlərdə ticarətçilərə bildiriləcək. Mənim bugün bu əhalinin yanında durmağımın səbəbi onların hüquqlarının pozulmasıdır. Onlar yenə bizim vətəndaşlarımızdır, amma bunu bizdən qanun tələb edir və biz siz hamı qanuna riayət etməliyik. Köşklərin sökülməsi vaxtının bir ay ərzində həyata keçirilməsi mənim təşəbbüsüm idi. Çünki onların da ailəsi, uşağı var. Bu köşkləri onların özləri sökməli və daha sonra xüsusi yerə bazara keçməlidirlər. Biz Marneol Munisipalitetinin əhalisi ilə bərabər merlə görüşdük. Marneol Munisipalitetinin ərazisində bayır ticarətçiliyi ilə məşğul olmaq qadağan edilir. Bu vətəndaşlar bazar ərazisində deyil yol kənarında ticarətlə məşğuldurlar. Bu köşklərin sökülməsinə dair vaxt verilib, lakin heç bir alternativ ərazi verilmir ki, onlar öz işlərini davam etdirsinlər. Köşklərin bir ay ərzində sökülməsinə dair xəbərdarlıq gəldi. Bu qeyri-mümkündür. Əgər o köşklər sökülərsə biz necə dolanacağıq? Bizim gəlir mənbəyimiz yalnız bu köşklərdir. Ailəm 800 üzvdən ibarətdir. Onları necə dolandıracağam? İlin axırına qədər bizə vaxt versinlər. Cənab İmamquliyev bizdən bu vaxtın 6 ayda uzadılmasını tələb etdi. Buna baxmayaraq, mən yenə də öz fikrimdə qalıram. Bu vaxt aprel ayının sonuna dək davam edəcək. Biz artıq çalışmalara başlamışıq. Qanun çərçivəsində bu konstruksiyanı yoldan biraz kənarda təhlükəli olmayan yerlərdə gözəl və səliqəli necə yenidən qura bilərik ki, ticarətçilər boşda qalmasınlar. Marneol Bələdiyyəsi görüşlər keçirəcək. Bu haqda Marneol Bələdiyyəsinin sədri Amiran Georgadze iclasda danışıb. Belə ki, deputatlar ərazi vahidliklərində görüşlər keçirəcəklər. İşgüzar görüşdə bundan başqa Cəretəli kəndində əhalini narahat edən içməli su kəmərinin köhnəlib sıradan çıxması məsələsi bələdiyyə ərazisində olan lövhələr müzakirə edildi. İş görüşündə əhalini narahat edən hər bir problem detallı şəkildə müzakirə edildi. Bugünkü iş görüşündə bələdiyyə sədri tərəfindən xoş bir təşəbbüs irəli sürüldü. Marneoli bələdiyyəsinin rəhbər şəxsləri və sıravi çalışanları 18 ərazi vahidliyində əhali ilə görüşlər keçirəcək. Əhali narahat edən problemlər yerində müzakirə ediləcək. Bundan başqa Cəretəli kəndində əhali narahat edən içməli su kəmərdən köhnəlib sıradan çıxması haqqında məsələ müzakirə edildi. Bələdiyyənin Cəretəli kəndindəki nümayəndəsi Roman Tapadadzenin qeyd etdiyinə görə, orada içməli su borusu bir neçə gündür
ki sıradan çıxıb. Daha sonra Şaumyanda məcburi köçkünlərin su ilə təmin edilməsi məsələsinə baxış keçirildi. Son məsələlərdən biri isə bələdiyyə ərazisində yerləşdirilən trafaretlərin reklam lövhələrinin hazırki vəziyyətləri müzakirə edildi. Van Bələdiyyəsinin Sulor kəndində maraqlı eksperiment aparılır. 15 ailə qoz fındıq plantasiyasını Asiya böcəyindən xilas etmək üçün başqa qrupa aid preparatdan istifadə edir. Alim Carlo Kikoryanın qeyd etdiyinə görə fermerlər tərəfindən keçən sözü gedən preparatdan Asiya böcəyinə qarşı istifadə ediblər və təcrübə uğurla nəticələnib. Zənnimcə onlar bu preparatdan ötən il təsadüf nəticəsindən istifadə ediblər. Fermerlər tərəfindən ötən il keçirilən eksperimentin uğurlu nəticəsi bizi də təəccübləndirdi. Bu preparatdan geniş miqyaslı istifadə edib etməyəcəyimizi öyrənmək üçün biz kənd təsərrüfatına və Milli Qida Agentliyinə məlumat çatdırdıq. Bu eksperimenti yenidən keçirmək üçün Van Bələdiyyəsinin Sulor kəndini seçdik. Hal-hazırda 15 yerli ailə qoz fındıq plantasiyasında eksperiment aparır.